üzüp böyle söz deyip beni. O söz asastı. O, как можно сказать, определило мою судьбу. Вот ты, sen indi bulacaksın ama взрослый büyük olanda sen gidersin öz şehrinde görürsün meydanda, bağlarda, küçede, özün heykeli. Ben böyle bu arzuyla ben önce gittim. Ömer Eldarov Bakı Rəssamlıq Studiyasında ona ilk dəfə heykəl təraşlığından dərs keçən Anna İvanovnanı xatırlayır. Müəllimənin sözləri 6 yaşlı Ömərə ilə vəsləndirir ki, rəssam gələcəyini yağlı boyalara, kətan parçalara bağlamır. O, daşla, qranitlə dostluq etməyə başlayır. Arzularını həyata keçirmək üçün qaya parçalarını dilə tutur. Özü də təkcə Bakıda deyil, Sivastopolda, Düşənbədə, Qarsda, Ankarada daş imzasını atır. Ömər Eldarov, Məhəmməd Füzuli, Xurşud Banu Natəvan, Üzeyir Hacıbəyli, Vaqif Mustafazadə, Niyazi, Fikrət Əmirov, Hüseyin Cavid, Heydər Əliyev, Zərifə Əliyeva və neçə-neçə əbədiyyətə qovuşmuş görkəmli şəxsiyyətlərə daş ömrü bağışlayıb. Məhz onun şəxsindən çıxan heykəllər təkcə Bakının deyil, elə Azərbaycan memarlığı sənətinin vizit kartıdır. Heykəl taraşa hər gün şəhərdə heykəllərinizi görmək necə hissir sualını verdik. Уже хитмен. Я читаю, бля, сакитки. Сакитки. Ама первый хейкел оланда, я келердим. Бу хейкеле бахырдым, кулак асырдым, не дейлер. Ömər Eldarov işinə o qədər bağlıdır ki, ömrünün bu yaşında belə gecə-gündüz eskizləri, layihələri üzərində çalışır. Hazırda onun ən böyük arzusu müğənni bəstəkar Müslüm Maqamayevin Bakıda ucaldılacaq heykəlini tamamlamaqdır. Müslüm Maqamayev səsini Xəzər dənizinə bağışladısa, Ömər Eldarov da müğənninin heykəlini Xəzərin qoynuna həvalə etmək niyyətindədir. Ömər Eldarovdan soruşduq ki, gənc heykəltaraşlara nə məsləhət görərdiniz? İskriniz. Duşevniz, böyle işte demek tekniki şeyden ravnadušno olmaz. O gerek ne kadar iskren olsun, o cür o yaxşı olacak. Xalq rəssamı Ömər Eldarova can sağlığı arzusuyla Ülviyə Heydərova, İlçin Tağıyev, Mədəniyyət Xəbərləri.